Separatçı Ruben Vardanyan milyardlarını qərb sanksiyalarından qorumaq üçün Rusiya vətəndaşlığından imtina etdikdə Kreml bundan üz döndərdi. Telegraf.com məlumat verir ki, bunu politoloq Elxan Şahinoğlu deyib. Ermənistan baş naziri Nikol Paşinyan bugünkü mətbuat konfransında söyləyib ki, Azərbaycanla sülh müqaviləsinin yekun variantının 17 maddəsindən 13-ü razılaşdırılıb. Bizim təklifimiz budur ki, razılaşdırılmış bəndlər əsasından sülh müqaviləsi imzalayaq. Paşinyan yerdə qalan məsələləri sonrakı danışıqlar prosesində həll etməyi təklif edib. Aydındır ki, Ermənistan Konstitusiyasının Azərbaycana qarşı ərazi iddiasını əks etdirən bənd razılaşdırılmayan məsələlər içində yer alır. Paşinyan dəyişikliyi zəruri sayısa da bunu gələcəkdə həll etməyə üstünlük verir. Amma Prezident İlham Əliyev Konstitusiya dəyişikliyinin sülh sazişinin imzalanması üçün əsas şərt kimi irəli sürülüb və bu mövqedə dəyişiklik yoxdur, ekspert qeyd edib. Xan Şahinoğlu əlavə edib ki, Paşinyan Əliyevlə sərhəddə görüşüb danışıqlar aparmaq istədiyini də söyləyib. Ermənistan başçısı Rusiya Prezidenti Vladimir Putinlə telefon danışığı vaxtı Bakı ilə birbaşa danışıqlara üstünlük verdiyini bildirib. Paşinyan Putinin xətrinə dəyməmək üçün çox tərəfli danışıqlar formatını da nəzərdən keçirə biləcəklərini deyib. Rəsmi Bakı birbaşa danışıqların əleyhinə deyil. Bu məsələdə konsensus var. Paşinyan ermənilərin Qarabağ qayıdışının mümkün olmadığını da açıqlayıb. Bağlıdır. Ermənilərin Qarabağı qayıtmaları üçün Azərbaycan vətəndaşlığını qəbul etmələri lazımdır. Onlar isə Azərbaycan vətəndaşı olmaq istəmirlər. Demək, geri qayıta bilməyəcəklər. Paşinyanın bir maraqlı açıqlaması da Ruben Vardanyan haqqında olub. Vardanyan Rusiya vətəndaşlığından imtina etdi. Kim onu Ermənistan və Qarabağa göndərdi? Hansı zəmanətlərlə göndərmişdi? Niyə onu göndərən sonda dedi ki, onu çox yaxşı tanımır və onun ölkəsinin vətəndaşı deyil. Paşinyan bu cümləsi ilə ona işarə edib ki, Vardanyanı Qarabağ Moskva göndərsə də sonra ona sahib çıxmayıb. Bunun səbəbi bəllidir. Rusiyada milyardlara sahib olan və şirkətlərini idarə edən Vardanyanın dəfili Qarabağa gəlişinin Moskvanın planı olduğunu biz də bilirdik. Amma Vardanyan milyardlarını qərb sanksiyalarından qorumaq üçün Rusiya vətəndaşlığından imtina etdiyi də Kreml bundan üz döndərdi.